Azərbaycanda Milli Yaylaq Festivalı keçiriləcək. Festivalın açılışı iyulun 26-sında olacaq. Gədəbəydə Miskinli yaylağında qurulan etnoqəsəbənin ərazisində yaşayış yurtları, alaçıqlarla yanaşı, Cıdır meydanı, yaylaq bazarı, sənətkarlıq köşəsi, Dədə Qorqud ocağı, Pəhləvan meydanı, yaylaq süfrəsi kimi tematik sahələr yaradılacaq. Şərti olaraq festivalı 3 hissəyə bölmək olar: mədəni etnoqrafik hissə, milli idman yarışları və ekoetnoturizm. Bunların da içində bir çox məqamlar var ki, onları bir-bir sadalamaq olar. Məsələn, mədəni etnoqrafik hissədə bizdə aşıqların değişməsi var, milli kulinariyamız təmsil olunacaqdır. Məsələn, müəyyən səhnələşdirilmiş tamaşalar orada yer alacaqlar. Mədəni etnoqrafik hissədə aşıqların değişməsi, milli rəqslər, xalq mahnıları, səhnələr, tamaşalar, xalq oyunları təşkil olunacaq. Bununla yanaşı yaylaq mətbəx nümunələri, çoban buğlaması, sac üstü kətələr, kebablar bişiriləcək. Spesifik kənd təsərrüfatı məhsullarının, müalicəvi dağ bitkilərinin satış yarmarkası da olacaq. Festival iştirakçıları üçün Koroğlu qalasına, Mahrasa məbədinə, Qız qalasına səyahətlər təşkil ediləcək. Tarixi yerlərini görmək üçün müəyyən yerlərə səfərlər, turlar təşkil olunacaq, həmin piyada, hiking tipli turlar təşkil olunacaq. Ondan sonra avqust ayı boyunca atlı turlar da təşkil olunacaq yerli görləsi, gəzələsi, görləsi yerlərə. Bu Milli Yaylaq Festivalının keçirilməsi əsasən bizim Elat mədəniyyətinin, yaylaq ənənəsinin təbliğinə, bərpasına yönəlmiş bir tədbirdir, bir festivaldır. Bu mədəniyyət bizdə yüzillərlə, minillərlə formalaşmış bir həyat tərzidir. Yaradılacaq etnoqəsəbənin iyul-avqust ayları ərzində turistlər və qonaqlar üçün fəaliyyət göstərəcəyi nəzərdə tutulub. Avqust ayının ilk yarısında etnoqəsəbənin ərazisində 3 gün ərzində geniş miqyaslı el şənliyi, etnoqrafik mədəni idman tədbiri təşkil ediləcək. Etnoqrafik ekoqəsəbədə bir gün yaşamaq, malqara saxmaq, ot biçmək, atlara qulluq etmək, nehrə çalxalamaq, tətbiqi sənətlə məşğul olmaq, milli mətbəx nümunələrini bişirmək və qidalanmaq, dəyədə gecələmək üçün şərait yaradılacaq.